Dedi ki, bizim xeymələrimiz bu yerdə qurulmalıdır. Və bu yerdə xeymələr quruldu, Kərbalada xeymələr quruldu. Sabahları inşallah dövrə ziyarətinə gedəndə xeymələri ziyarət edəcəyik inşallah. İmam Hüseyin əleyhissalamın hərəminin o tərəfindədir xeymələr ki, Kərbəlanın müsibəti o yerdən başlanıb. Bütün şəhidlər, bütün meydanda döyüşənlərin hər biri o xeymələrdən yola salındı. Və birinci o yerdə bir neçə dənə xeymə quruldu. Hətta kiçik uşaqlar üçün də ayrı-ayrılıqda bir neçə dənə xeymələr quruldu. Amma bugünkü gündə bizim əlimizə gəlib çatan xeymə 5 dənədir. Birinci Əbəlfəz ağanın xeyməsi quruldu. İkinci İmam Hüseynin xeyməsi quruldu. Üçüncü xanım Zeynəbin xeyməsi quruldu. Dördüncü İmam Səccad əleyhissalamın xeyməsidir. Beşinci isə İmam Həsən əleyhissalamın Kərbəlada 13 yaşında şəhid olan oğlu Həzrəti Qasimin xeyməsidir. Ona görə də biz birinci Əbəlfəz ağanı ziyarət edəcəyik, ondan sonra gedəcəyik İmam Hüseyin əleyhissalamın ziyarətinə. Çünki xeymələr qurulanda birinci Əbəlfəz ağanın xeyməsi quruldu, sonra İmam Hüseynin. Və hər kim İmam Hüseyin əleyhissalamın yanına getmək istəyirdisə əgər, əvvəl Əbəlfəz ağanın yanına gələrdi, izin istəyərdi, icazə istəyərdi, ondan sonra gedərdilər İmam Hüseyinlə görüşə. Bizlər də Əbəlfəz ağanın ziyarətinə daxil olacağıq. O ağa ki, Kərbəla məktəbinin qeyrət dərsinin ustadıdır. Əbəlfəz ağa elə bir ağadır ki, ağa Babel həvaizdir, hacətlər qapısıdır. Kimin nə dərdi ola gələ Əbəlfəz ağanın qapısına, ağanı Allahla öz arasında vasitəçi qərar verə, İnşallah Əbəlfəz ağanın əli ilə bütün dərdlərinə dərman tapar inşallah. Deyir, Kərbəla hadisəsi Təsua günü idi. İmam Hüseyin əleyhissalam çağırdı öz ətrafındakı olanları yanına. Və üzün tutdu, dedi, kim istəsə azaddır, gedə bilər. Sabahları biz şəhid olacağıq. Təsua gecəsində bu sözü dedi. Hamı dedi ki, gedənlər getdilər, qalanlar qaldılar. Və İmam Hüseyin əleyhissalam Əbəlfəz ağanı çağırdı tək yanına. Dedi, qardaşım, sən də istəsən azadsan, amandasan. Və söz verirəm ki, səni cənnətdə məskunlaşmağıma mən zamin dayanıram. Əbəlfəz ağa üzünü tutdu İmam Hüseyin əleyhissalama, dedi, Mevlacan, Hüseyncan, neynirəm o cənnəti ki, mən bu dünyada sənsiz qalım. Və heç ola bilər ki, mən qardaş, sən qardaşdan ayrılım. Sənin kimi qardaşdan ayrılmaq mümkün deyil. Sənin kimi qardaşdan ayrılmaq heç mənim üçün rəva deyil. Və Əbəlfəz ağa İmam Hüseyin əleyhissalamın yanında qaldı.